dövlətin idarəçiliyində olan bizneslə məşğuliyyəti qadağan edilmiş qanunla bu deputatların, bu nazirlərin, bu prezident aparatı məmurlarının milyardları hardandır? Mən mənbəyini deyim milyardlar. Təkcə maaşından dolanmıyor. İndi bunların hansını götürüb şəxsi həyatında yaşam tərzinə diqqət yetirsiniz, gəzdikləri maşınların qiymətinə baxsınız, yaşadıkları evin dəyərini ölçsünüz. Bunların hələ bundan sonra kömürdə yaşamalılar ki, maaşla o evləri tikə bilsinlər. İstəyir icra başçısı, istəyir polis rəisləri, istəyir prokurorlar, istəyir digər qəbildən olan idarəçi heyət bu şəkildə yaşadılar Azərbaycanda. Nəyin bahasındadır, nəyin qiymətindədir bu məsələlər? Azərbaycan xalqının istismarının bahasına, uşaq pulunun verilməməsini, ölkə iqtisadiyyatının çökdürülməsini, dövlət əmlakının özəlləşdirilmədən, pul ödənilmədən mənimsənilməsini, reyder hücumlarının vasitəsilə dövlət müəssisələrinin başqalarının əlindən alınmasını və bu minvalla, bu yolla ağla gəlməz layihələrlə, ağla gəlməz sxemlərlə bu ölkənin varidatını talamaqdır. Və ona görə Azərbaycanda həkimin maaşı 200-300 manat civarındadır. Ona görə təqaüdçünün əksəriyyətin maaşı 250-300 manat civarındadır. Baxın, bunların prokurorları təqaüdə çıxanda 3500-3000 manat təqaüd alırlar. Ömrünü Azərbaycanda yeni nəsillərin yetişməsinə, onların savadlanmasına, cəmiyyətdə mövqe tutmasına, normal vətəndaş yetişməsinə həsr eləmiş müəllimlərin maaşı nə qədərdir, pensiyası təqaüdü nə qədərdir? 300 manat. İnsanlar işsiz şəkildə yaşadılır, 2 milyon nəfər işsizi var Azərbaycanın, müəssisələr darmadağın edilib, iş yeri yoxdur ölkədə. Bunun müqabilində biz nə işidirik? İnkişafdan danışırlar, başqa şeydən danışırlar. Elə ki, ayaqları büdrəyir, elə ki, biraz səhv eləyirlər. Məlum olur ki, bunlar hamısı oğruymuş, bunlar hamısı cinayətkar imiş, bunlar hamısı milyarder imiş. Hə, kim ki səsini çıxartmır, mıqqıldamır, quzuq balası kimi özünü aparır, deyir, sakit öz milyonlarını xərcləməyə, milyardlarını xərcləməyə. Məsəl üçün, Noruz Məmmədov yad eləyən var. Yox, çünki ortalıqda da deyil. Quzu balası kimi getdi oturdu, xımır-xımır yiyir. Əbülfəz Qarayev, Məmməd Yarov bu sistemin içərisində dövlətçilik zərb alır, millət zərb alır, torpaq ermənində olur, ölkə korrupsiyaya bulaşmış şəkildə olur, bütün reytinglərdə, qara siyahlarda lider olur. Ölkənin bu doing business-lə bağlı bir abırçılığı var dünyada bu dəqiqə. Ən dünyanın aparıcı nəşirləri müzakirə edirlər ki, Azərbaycan saxta yolla Çinlə, Səudiyyə Ərəbistanla, Birləşmiş Ərəb Əmirliyi ilə birlikdə dörd dövlət dünyada gülməşəkər dövlətlər. Sən demə, doing business-ə də girişib, orada da saxtakarlıqla məşğul olub. Azərbaycanda, misal üçün, təyyarə logistikasının inkişaf etmiş səviyyədə olmasın, dəmir yollarının, quru yollarının inkişaf etmiş səviyyədə olması, hətta birinci onluqda olması ilə bağlı nəticələr əldə edilir. Hətta orada əl uzanır. Orada bu əl uzanmaq da yəqin ki, maliyyə vəsait hesabına olur. Bu, təbii ki, hava heç nə olmur dünyada. Bu illəri bilirsiniz də Doing Business-in bu reyting cədvəlini ixtisara saldılar. Yeni executive şef gəlib ora iqtisadi məsələlər üzrə. Bu icraçı iqtisadi məsələlərə cavabdə şəxs ümumiyyətcə qadağan edib ki, bir araşdıraq görək necə ola bilər ki, Lüksemburqdan, Avstriyadan, bu kimi inkişaf eləmiş dünya, Niderlanddan Azərbaycan öndədir öz infrastruktur şəbəkəsinə görə. Mümkün deyil bu. Araşdırıblar, gəlib çıxıblar ona ki, sən demə Çində, sadaladığım digər üç dövlət də Azərbaycan daxil. Bunlar reyting, dünya reytinglərinə müdaxilə edirlər. Ələsonov Azərbaycan iqtidarı üçün xarakterik olan tam normal bir orta statistik məmurdur. Bunların hansı oğrudur ki? Bunların hansı 2 milyardı yoxdur ki? Bunların 2 milyardı olmayanda gününüz gələr adama ki, necə oldu? Hamısın var, sənin yoxdur. Hamısın ola bula, sənin nətər olmaya bilər, sən nə bu qədər mayamaqsan? Ona görə bunlar o pulları qazanmaq üçün də bir rəqabətə girişirlər. Çünki filan kesim var, bəhmən kesim var, mənim də olmalıdır. Mən neynə məliyəm, daha çox büdcə vəsaiti mənimsəməliyəm, oğramalıyam, talamalıyam, müxtəlif layihələr adı altında. Saatlarla sayarım, heç üçün burada harada nə layihə icra olunub, nə məsələlər var. Bu, miqyaslı layihələrdir, götürün, baxın. Azərbaycanda aeroport yolunun çəkiliş qiyməti var. Hər kilometrə görə hesabat verilmiş məbləğ var. Nə qədərdir məbləğ? Misal üçün, bütün dünyada bu qiymət 1 milyondursa, Azərbaycanda 12 milyon, 10 milyona başa gəlir bu 1 kilometr yolun çəkilişi. Beton yolu çəkmişlər Qubaya. Ziya Məmmədov indi gəyib Quran oxuyur şeydə, Qızıl Qumlağda, ucarda. Dinə qayıdır. Dinə qayıdır, göblər saflaşır. Sən millətin baş... Beytülmala girmisən, cəmaatın yetimin kasıbın pulunu uğramısan. Sənə Quran bağışlayar, sənə Allah bağışlayar. Hamısının burnundan gələcək. Bu böyük şirkətlərimizin idarə olunması üçün istəyir Baxselə götürün baxın, istəyir Narmanbayla götürün baxın, dünənə qədər Azərselə götürün baxın. Onların CEO-ları da, CTO-ları da hamısı xaricdən gəlmiş adamlardır.
Vermirlər buradakılara maaş. Gedil özdəki kimi gətirlər. Buradakı qabiliyyətli adamları ölkədən qovurlar. Oradan 3 dəfə bundan zəif adamın nümayəndəni götürüb gəlirlər bura. Birini götürüb gəlirlər Azərbaycanda kosmos sahəsində. Çin əsilli Amerikalıdır. Buradakı mütəxəssisi vırıb çıxardıblar, ondan 10 qat artıq. Və Azərkosmos sahəsində olan problemlər, dövlət üçün yaratdıqları borc, 200 milyon dollara, 200 milyon manata yaxın doların yaratdığı borc. Orada görülən işlərin səviyyəsi, orada problemlər xırtdəydən də yuxarıdır. Azərbaycan avtopilotda gedir. Azərbaycan sanki müxtəlif qulluq dəstələrinə icarəyə verilib. Bunlar da Azərbaycanı istismarlar. Azərbaycanda məhkəmədə haqqı yiyilməyən vətəndaşımız qalmayıb. Baxın, Tofiq Yaqublu 4 il 3 ay iş veriblər bunlar. Tofiq Yaqublu nə olub? Maşının burnunu çıxardığında kimsə gəlib vurub sözləşiblər. Küçə münaqişəsində hər bir adamın mübahisədir və mübahisədir. Bildiyimə görə Tofiq Yaqublu da özü dərhal polisə müraciət edib. Müraciət edib. Deməli, o münaqişə tərəflərinin biri kef çəkir bayırdadır, ailəsinin yanındadır. Dur gəlir Tofiq müəllimin üzünə durur içəridə. Və bu əməliyyatı kimlər həyata keçirir? Azərbaycanda müstəntiqlər, Azərbaycanda prokurorlar, hakimlər, hansılar ki, Azərbaycanda dövləti qorumalı olan adamlar, dövlət adına qərar çıxardan adamlar Azərbaycanda bu günləri işverənliklə məşğuldular. Azərbaycanda qazını aparırlar, salırlar içəri, onu sorğu eləyən Azərbaycanda bir kəlmə danışa bilməyən adam gəlir deyir ki, mən sənə kimlə həbs olunmasına həzz alıram, zövq alıram. Azərbaycan bu yerə gəlib çatıb. Baxın, erməni kəşfiyyatçını tutub gətirmiş adamlar ordudan qovdular. Xaric edilir. Bunu kimdən şikayət? Müdafiə Nazirliyi bunu təksib elədi ki, belə bir fakt yoxdur. Amma deyir, o da olmasa, tüsus olmasa. İştirakçının... Yəni, xaric olunan iki əməkdaş var. Özləri çıxıb danışırlar. Nətər, onu ki, hara yazaq, kimi yazaq. Kim eləyir bunu? Ali baş qərargah rəisinin batısı oğlu. Prokurorluq bu işi araşdırmalıdır. Bu, ümumiyyətcə, bilirsiniz, bu Gəncə hadisələrindən sonra bu Yılmaz Vəliyevin məsələsindən sonra onun qardaşı prokurorluqda qalmamalı idi. Xanlar Vəliyev. Xanlar Vəliyev uzaqlaşdırılmalıdır. Çünki Xanlar Vəliyevin dərhal o hadisədən sonra, Gəncə hadisəsindən sonra verdiyi bəyanat kifayət idi ki, o vəzifəsindən götürülsün. Bu günləri hərbdə hansı qanunsuzluq baş verirsə, Xanlar Vəliyevin orada məsuliyyət payı var. Demirəm iştirakı var. İştirakın olmasını istisna eləmirəm. Bir adam ki, Yılmaz Vəliyev vurulandan sonra dövlətə meydan oxudu, dövlət üçün problem yaratdı. Və başqa dövlətlərin adını çəkməklə Azərbaycanda təxribat işi ilə məşğul olur. Bu adamın ölkənin hərbi prokuror olmağa mənə vaxtı yoxdur. Bəli, Azərbaycan verilib ayrı-ayrı dövlətlər, bu məmurların əlinə, bunlar da ölkəni tarmar eləyirlər. Mən anlaya bilmirəm, mənim tabiçiliyimdə olan adamların milyard qazanması mən necə ola bilər görməyimi? Buna Birləşmiş Qablar Sistemi deyilir. Mən fizikadan yadınızda da yoxsa yox. Birləşmiş Qablar Sistemi elə bir sistemdir ki, orada hamısı bir-birindən əlaqəlidirlər. Bunlar Azərbaycanın hörümçək toruna bürüyüblər. O sprut deyilən şey, mafiya deyilən şey əslində mahiyyət etibarilə həmin hörümçək toru deməkdir. Hörümçək toru hörülür və bu hörümçək torunun bir ipini dartanda digər tərəflər bütün silkələnir. Bu Azərbaycan bu hakimiyyətin hörümçək toruna bürünmüş vəziyyətdədir. Baxın, Ələhsən vuruldu, dərhal dalıcı Səhdar Mehbalıyevin əmlakı yoxlanılmağa başladı. Niyə? Bir-birindən bağlıdırlar, qudadırlar. Qudalıqdan başqa kimdir Səhdar Mehbalıyev? Həmişə deməli, Vasif Talıbov tərəfindən, ikinci seçki dairəsindən, Naxçıvan Muxtar Respublikasında daim deputat olmuş bir şəxs və Ramiz Mehdiyevin yetişdirdiyi kadr. Həmkarlar təşkilatı bunun nəzarətindədir. Belə orta savadı da yoxdur. Bir dəfə görməzsiniz bu adam danışsın. Həmişə oxuyanda kağızdan oxuyur. Və bu cür adamlar, təsadüf adamlar, bu cür o qohumluq prinsipi ilə, yericilik prinsipi ilə və yaxud da ki, mağara prinsipinə. Bunlar siyasi pitikantroplardır. Bunlar siyasi əqli inkişaf eləməyib. Bunlar elə deyirlər ki, bu mənlə nobatda olub, bu ilə biz eşşək minmişik, üzr istəyirəm, biz bu ilə qoyun otarmışıq, keçi otarmışıq, davar arxasında olmuşuq, nobata getmişik, bu mənlə mütləq nazirlikdə olmalıdır. Mütləq mənlə filan yerdə işləməlidir. Bu, əqli baxımdan inkişaf eləməməyin göstəricisidir. Bu, mağara psixologiyasıdır. Bunlara nəzəri siyasətdə siyasi neandertallıq və yaxud da siyasi pitikantropiya deyilir. Bunlar siyasi pitikantroplardır, bunlar daş balta ilə gəzirlər. Bunların düşüncəsi o səviyyədədir. Ona görə də bu adamlar Azərbaycanı inkişaf elətdirə bilməzlər. Bunun yolu nədir? Çomaq götürəsən gələr əlvə, girəsən nazirlə, hamısını çomaqla qovasan. Hara? Düz Kürdaxanı təcridxanasına. Hamısının siyasi alınmalıdır, əmlakları milliləşdirilməlidir. Çünki bu adamlar
Azərbaycan xalqının göz yaşı hesabına, zülmü zilləti hesabına o pulları qazanıblar. O qan irindir o pullar. Onların mütləq burunlarından gələcək. Onlar mütləq ona görə cavab verəcəklər. Ya burada cavab verəcəklər, ya orada cavab verəcəklər. Burada ya özləri cavab verəcək, ya balaları cavab verəcək. Bu mümkün deyil bundan qaçmaq. Bir Allahı ilahi mühakimə deyilən bir şey var. Ola bilməz ki, sən milləti daim istirab içində yaşadasan. Bu insanların üzü gülmür. Azərbaycanda insanların qəlbi gülmür. Azərbaycanda təyyarə limanına, hava limanına gələn adamın ürəyi qubar bağlı ki, mən yenə gəldim, düşdüm bura. Azərbaycanda bu maliyyənin hissəsi ancaq ona görə həyata keçirilmir ki, oliqarxlar müxalifətə keçməsinlər, oliqarxlar müxalifət olmasınlar, oliqarxlar bizim əl-ayağımıza dolaşmasınlar. Ona görə də neynirlər? Bu oliqarxın qapaz vururlar başına, aparırlar bir gün saxlayırlar, əmlaklarını tərtib edirlər sənədlərini, öz adlarına, onları bir qədər lütdeyirlər, müəyyən qədər saxlayırlar özlərini, qeyd indi sən yaşa səsini çıxartma. Səsini çıxartsan yerdə qalanı da səndən alacaq. Azərbaycanda ona görə iqtisadiyyat inkişaf eləmir. Azərbaycanda ona görə 2 milyon işsiz var. Azərbaycanda təsəvvür edin 10 milyon əhalinin olması ilə bağlı söz deyilir. 10 milyonun 3 milyon yarım ölkəni tərk edib, 4 milyon ölkəni tərk edib. Əmək qabiliyyətli insanların sayı Azərbaycanda təxminən 2 milyon yarımdan biraz artırdı. Baxın, 2 milyon işsizin olması bu Sahil Babayev Munasiyanın idarəsində təsdiq olundu. Yəni, bir ölkənin ki, 2 milyon işsizi olan bu qədər iş qabiliyyətli insanın arasında o ölkədə hansı rahatlıqdan, hansı normal münasibətlərdən danışmaq olar? Azərbaycanda biabırçılığa baxın, vergilərin 93% paytaxta yığılır. Vergi yığımlarının 93% paytaxtadır. Bu 93%-in içərisində ən böyük vergi ödəyiciləri kimdir say etibarına? Şatlıq evləri. Zavod yoxdur, fabrik yoxdur, sexlər yoxdur. İstehsal sahələri yoxdur. Tikinti müəssisələri normal vergi vermirlər. Ancaq ən böyük vergi ödəyiciləri şatlıq evləridir. İndi bu şatlıq evləri də işləmir. Görün, ölkə nə gündədir? Şatlıq evləri işləmir. Ölkədə böyük mollar işləmir. Ticarət ölüb, iqtisadi fəallıq aşağı düşüb. Neftin qiyməti aşağı düşüb. Aşağı düşüb. Vergi orqanları, gömrük orqanları deyirlər ki, keçən illə müqayisə daha çox vergi yığmışıq. Hardan yığmışsın? Hansı maliyyə? Bu cəmaatın boğazından kəsirlər. İş olmayan yerdə, vergi ödəyiciləri fəaliyyət göstərmədiyi yerdə, Azərbaycanda, sərf eləmirəm, 600-dən yuxarı şatlıq evi var. Onun əhəmiyyətli hissəsi paytaxtadır. Bunlar əsas vergi ödəyiciləri bir il müddət artıq 8 aydır işləmirlər. Sən nətər bu vergini yığırsan? Böyük mollar işləmirlər. Böyük molların ticari fəallığı yoxdur, gömrük keçidləri yoxdur. Sən bu gömrükdə necə yığırsan bu pulları? Cəmaatın başına oyun açmaqla, cəmaatın boğazına çökməklə, cərimələrlə, cəmaatın maşınlarını o meydançalarda saxlamaqla, insanlara 3 qat vergi yükləməklə, maşın gətirirsən, maşın orada alırsan 3000-ə Gürcüstanda, gəlirsən bura deyir 6000, 2 dəfə artıq gömrüyə haqqı alır səndən. Sənin bey maşın sənayen var ki, maşın istehsal edirsən. Azərbaycanda nazir deyir ki, yeraltı nazir, o Baməzə Tağ Əhmədov deyir ki, mən 3 milyon filan naziriyə pul verdim. Həbə bunun haqqında cinayət işi başlanmalıdır, yoxsa yox? Haradan da sənin 3 milyonun? 3 milyonu sən kimə verdin? Niyə verdin? Alan da, verən də məsuliyyət daşır, cinayətkardır. Onların burnu qanadı. Bu, hörmətli akademik Mehdiyevin müdafiəçisi var, Əli Abbasov. Çıxdı məhkəmədə de, rabitə işi zamanı, dedi ki, mən ayda dollar 78 qəpik olanda 300 min zərf alırdım. 300 min. Amerikadan danışdım, Trump'la müqayisə elədim. Trump'ın illi maaşı 400 min dollar idi. 400 min. Bu dollar 78 qəpik olanda Trump'ın illi maaşını bir ayda alırmış. Gedib sonra ştat cədvəlinə qol çəkib, maaş cədvəlinə qol çəkib, oradan da maaş alırmış. O başqa. Bu sırf verilən zərfdir. O sahədə olan cinayətləri müqabilində onun payıymış. Bu adam məhkəmədə dur izahat verir. Bir sual olundu, bu ölkədə müzakirə olundu ki, ay kişi nə olub, bu 400 min dollar pul hardandır səndə? Kim verir sənə bu pulu? Bu nazirliklərdə bunlar korrupsiya əməliyyatı keçirdirlər. Mədəniyyət nazirliyində, dövlət sərhəd xidmətində, bu xarici işlər nazirliyində, icra hakimiyyətləri, indi də icra hakimiyyətləri, məsələn, gülünc məsələdir. Bu nazirləri niyə bayırdadılar? Azərbaycan xalqı bütövlükdə əsirdir. Zindandadır, maliyyə zindanındadır. Gecə gündüz o kollektorlar o insanları narahat edirlər, qoymurlar yaşamağa, zəng edirlər. Hətta bu pandemiya dövründə heç bir tətil elan olunmadı, heç kəsə güzəşt edilmədi. Heç bir güzəşt, evdə televizor alan adamları incitdilər. Gətir o 50 manat, 30 manatı gətir vaxtında ödə. İnsanlar izah edirlər ki, mənim ödəməyə imkanım yoxdur, yaşaya bilmirəm.
Heç kəs bunu eşitmir.